Həmsəlam, hər vaxtınız xeyir. Bu gün mən yumuşaq qaldıqca da yumşaqlığını itirməyə Ramazan pidəsinin hazırlanmasını bölüşürəm. Qaba əvvəlcə 1 xörək qaşığı maya, 1 stəkan ilikalda olan süd əlavə edib 3-5 dəqiqə kənarda gözlədirəm. Üzərinə 2 stəkan ilikalda olan su, 1 xörək qaşığı narınc duz 2 üç xörək qaşığı bitçi yağı, 1 çay qaşığı pezok əlavə edib yüngül qarışdırıram. Üzərinə un əlavə edirəm. Əvvəlcə 4 stəkan un əlavə edib qarışdırıram. Ona istəyisə əlavə etmək lazımdır. Onlar fərqli olduğu üçün 1 stəkan az və ya çox apara bilir. stək 2 stək onu da əlavə edib qarışdırmağa davam edirəm. Xəmir qatlaşmağa başlayanda sonuncu bir stəkən onun yarısını əlavə edib əlimlə yoğururam. Xəmir əlmə yapışırsa, az azıb on səfib yoğurmağa davam edirəm. Nəticədə ələ yapışmayan, yumuşaq xəmir alınacaq. Xəmir bu şəkildə yumuşaq, hamar bir xəmir oldu. xəbiri üzərinə örtüb 1 saat mayalandırıram. Mayalandıqdan sonra havasını alıb 4 yerə bölürəm. Bu bu şəkildə kündələyib Hazır gündələrin üzərinə örtüb yarım saat gözlədirəm. Gözlətdikdən sonra əllimlə bir qədər böyüdürəm. Üzərində artıq qabarcıqlar əmələ gələrsə, məddaq çörpü ilə havasını alıram. Bu yenidən üzərini örtüb yarım saat gözlədirəm. Zərdə bu şəkildə əlimlə forma verirəm. formanın üzərinə çəngəllə bu şəkildə düzəliş edirəm, bişəndə formasını itirməsin. Bir ədəd yumurtağın sarısını üzərinə bir xörək qaşığı süd əlavə edib qarışdırıb üzərinə çəkirəm. Sövğə görə üzərinə küncüc səbir, əvvəlcədən qızdırılmış sobada 220 dərəcədə bişirirəm. Hazır qidələrimiz içərisində kəsib göstərəcəm. İlişdirəcək hər kəsə əvvəlcədən uğurlar olsun. Sağlıqla qalın, hələlik.